Alimlər COVID-19'un insan DNT-sinə inteqrasiya etmək qabiliyyətini çoxdan sübut ediblər. Bu hal xəstəlikdən sağalmış bəzi insanların bir neçə ay sonra yenidən müsbət test verməsinin səbəbini izah edir. SARS-CoV-2 RNT-dən ibarət genlərə malikdir və tədqiqatçıların göstərdiyi kimi müəyyən hallarda insan hüceyrələrindəki fermentlər bu virus ardıcılığını kopyalayıb insan DNT-sinə daxil ola bilirlər. SARS-CoV-2 gen ardıcılığının versiyaları həqiqətən də insan hüceyrələrinin kromosomlarında tapılıb. Bəs bütün dünyada hələ özünü bəyan etmədən yayılıb 75 milyon insanın həyatına son qoyacağı gözlənilən X virusu necə? DNT-də dəyişiklik edə bilərmi? Ümumiyyətlə, insan genetikasını viruslar necə dəyişir? Bu sualın cavabını STV Xəbərə həkim genetik Zakir Bayramov verib. Ümumiyyətlə, viruslar DNT materialına birbaşa təsir var. Viruslar birinci DNT materialına bilsiz necə hücum edirlər? DNT-də müəyyən yazı yazılır. Məsələn, müzakirə. Tutaq ki, virus isə hər hansı bir informasiya daşır, məsələn, zakir, müzakirə və zakir. Virus zakirdirsə, müzakirə sözündəki zakir sözünü görür və onu kəsir və öz hissəsini yapışdırır. Gördünüz nə oldu? Müzakirə sözündə zakir artıq virusun adı ilə tamamlandı. Viruslar orqanizmə belə daxil olurlar. Yəni, onlar özünə uyğun olan komplementar hissəni tapırlar, özlərini ora tikirlər və insan belə bir virusa yoluxmuş olur və bizim DNT-mizə dəyişmiş olur. Xatırladaq ki, DNT, yəni dezoksiribonukleyen turşusu canlı orqanizmin formalaşması və həyati proseslərin davam etdirə bilməsi üçün irsi informasiyanın saxlanıldığı, nəsildən nəsilə ötürülən biopolimerdir.